Salam millet, hər vaxtınız xeyir olsun. Deməli bu videonu nəyə görə çəkirəm? Ona görə çəkirəm ki, başıma belə bir iş gəlib. İstəyirəm ki, bu heç kimin başına gəlməsin. Düzdür, mən üçün fəsadsız ötüşdü. Çünki mən başım işlədi. Ola bilər də insanlar tələsiyə düşə bilərlər. Ola bilər ki, insanların əhvalı o yerdə olmaz. Ola bilər ki, savadsızlıq ucbatından ola bilər. Və kartlarındakı vəsaiti itirə bilərlər. Deməli, mənim kartımı yarmağa çalışıblar. Hansı ki, mən bu kartı öz YouTube kanalımda yerləşdirmişəm. Yəqin ki, çox ehtimal bu adam mənim videolarıma baxan adamlardan biridir. Çox təəssüf edirəm ki, mənim belə deyə də, izləyicilərimin içində belə bir adam var. Və mənim kartımın rekvizitləri vasitəsilə mənim kartımdan pul çəkməyə çalışıb. Hələ bir abırsız-abırsız zəng elib mənə bildirir ki, adım Yusifdir, nömrəvi mənə Orxan Elektrik verdi. Hə, doğru, bəs mən sənin kartından kartıva pul göndərəcəm. Deyirəm, niyə görə? Deyir ki, çünki Orxana borcum var. Orxan dedi ki, mənim kartım yoxdur, ala Toğrulun kartını, onun kartına göndər pulu. Deməli, mənim Orxan adında ümumiyyətlə elektrik dostum və yaxud da ki, tanışım yoxdur. Ümumiyyətlə, mənim ustaların arasında dostum, tanışım, belə deyək də, mindən bir, mindən ikidir. Onlar da özlərini bilirlər və Orxan adında şəxs yoxdur bunların arasında. Bu bir. İkincisi, o Yusif adında şəxsin də adının Yusif olmasına inanmadım. Telefon nömrəsi var artıq. Bu barədə tədbir yəqin ki, görəcəyik. Bir də belə deyək, yadınızda saxlayın. Yadınızda saxlayın. Əgər hər hansı bir karta, hər hansı bir məbləğ daxil olursa, bu məbləğin karta daxil olmasından ötürü bank sizdən icazə almır. Yadınızda saxlayın. Sizin hər hansı bir əməliyyatı təsdiqləməyə ehtiyacınız yoxdur. Karta oturulan məbləğ birbaşa oturur. Hə, əgər kartdan hər hansı bir məbləğ çəkirsə, əgər sizin kartınız təhlükəsizliyə qoşulubsa, bəli, onda sizdən icazə alınır. Ona görə də xahiş edirəm sizdən diqqətli olasınız və kartda olan məvacibinizi, depozitinizi, kredit kartıdırsa, nə bilim, bank hesabınızda olan məbləği qoruyasınız. Yadınızda saxlayın, yenə də təkrar edirəm, karta oturulan məbləğ sizdən icazə almadan otuzdurulur. Əgər hər hansı bir əməliyyat üçün sizə sorğu gəlirsə, bu əməliyyat artıq sizin kartınızdan edilən əməliyyatdır. Yəni, bunu yadınızda saxlayın, diqqətli olun. Benzin soruşanlar üçün də mən həmişə Sokardan vururam və 92 vururam. Salam qardaş, 20 manat 92 zəhmət olmasa. 92? Hə.